Şirvan şəhəri Məmməd Əmin Rəsulzadə prospektində avtoqəza baş verib. Şirvan sakini, 1993-cü il təvəllüdlü Ramil Abbaslı, yüksək sürətlə idarə etdiyi VAZ-2107 markalı 42BU-020 dövlət nömrə nişanlı avtomobili yoldan çıxaraq şam ağacına çırpıb. Zərbənin gücündən şam ağacı ikiyə bölünüb. Sürücü və avtomobildə olan sərnişin Şirvan sakini, 1993-cü il təvəllüdlü Babək Səmədzadə, müxtəlif bədən xəsarətləri ilə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı Şirvan polis şöbəsi tərəfindən araşdırma aparılır. Şəmsdən Fikrətli, Dünya TV.